Nazirlik məktəblinin ağır yükünə çarə tapdı. Belə ki, gələn il birinci sinif şagirdləri üçün Azərbaycan dili və riyaziyyat fəndindən yeni ehtiyat dərsliklərin istifadəyə verilməsi planlaşdırılır. Bunu Təhsil İnstitutunun ehtiyat dərsliklər layihəsinin rəhbəri Zaur İsayev Təhsil Nazirliyinin media üçün təlimində çıxış zamanı deyib. Onun sözlərinə görə, hazırda layihə sınaq prosesindədir. Bu ilin sentyabr ayından etibarən ölkənin 97 məktəbinin 123 sinifində 3244 şagird üçün sınaq prosesi keçirilir. Nəticələr bu ilin yay ayında müzakirə edilərək müxtəlif təkmilləşmə işləri aparılacaq. Dərsliklərin gələn il istifadəyə verilməsi planlaşdırılır. Həmin dərsliklər iki hissəli olacaq. Birinci hissə birinci yarım il, ikinci hissə isə ikinci yarım ildə tədris olunacaq. Bu da birinci sinif şagirdlərinin çantasını yüngülləşdirəcək. Həmin dərsliklər Təhsil Nazirliyinin nəzarəti altında hazırlanacaq. Dərsliklər həm Azərbaycan, həm də rus dilində olacaq. Pilot layihə uğurlu olacaqsa, mərhələli şəkildə ibtidai siniflərin hamısı üçün tədricən tətbiq olunacaq, deyə Nazirlik rəsmisi qeyd edib.